Bu şirniyyatı yeyən hər kəs məndən reseptini soruşur. Adını isə siz yazın. Bugünkü şirniyyatımı İran istehsalı olan şakelli kərə yağları ilə hazırladım. Onu da deyim ki, yağ mütləq soyuq halda istifadə olunmalıdır. Bu kərə yağının çox tərifləndiyini eşitmişdim, amma indiyə qədər istifadə etməmişdim. Amma həqiqətən də tərifləndiyi qədər var imiş. Yəni möhtəşəm bir yağdır. Yağ almaq üçün yollandım Təbriz məhsulları satılan Müjdə Shopping mağazasına. Onu da qeyd edim ki, Müjdə Shoppingin 2 filialı var. Biri Xalqlar Dostluğu metrosunun yaxınlığında Aysmit klinikası ilə düz üzbəüz yerləşir. Digər filialı isə Bakıxanov Ticarət Mərkəzinin düz yaxınlığında yerləşir. Şakelli kərə yağları ilə yanaşı ərinmiş bu İran yağından da götürdüm. Bu da çox təriflənən yağlardandır. Sizlər də rahatlıqla alıb istifadə edə bilərsiniz. Kərə yağının dadı o qədər ləzzətlidir ki, sanki yenicə inəkdən sağılan südün qoxusu, dadı gəlir. Həqiqətən də möhtəşəm bir yağdır. Həm şirniyyatlarınızda, həm də səhər süfrələrinizdə rahatlıqla istifadə edə bilərsiniz. Soyuq kərə yağı ilə unu birlikdə umac halına gətirdikdən sonra ortasında bir oyuq açırıq. Bura çimdik duz, vanil əlavə edirik və yumurta sarısını da xama ilə birlikdə yaxşıca qarışdırıb əlavə edib ələ yapışmayan yumşaq bir xəmir yoğururuq. Xəmiri 2 hissəyə bölürük və kolbasa şəklində düzəldirik. 25 qramlıq kündələr tuturuq. İçliyi hazırlayanadək kündələrin üzərini salafanla örtüb soyuducuda gözlədirik. Bezə üçün yumurta ağlarını bir çimdik duzla 2-3 dəqiqə müddətində tam bərkiyənədək qarışdırırıq. Sonra şəkər tozunu hissə-hissə əlavə edirik. Vanil də əlavə edirik bura. Ən sonda da bir xörək qaşığı qarğıdalı nişastası əlavə edib bir qədər qarışdırırıq və bezi hazırdır. Düzgün hazırlanan bezi qabı əydikdə qabdan qətiyyən axmalı deyil. Kündələri bir-bir götürürük və çox azca üzərinə, altına biraz un səpərək nazik, incə şəkildə yayırıq. Bu reseptlə məndə tam 30 ədəd şirniyyat alındı. Bir xörək qaşığı dolu içlikdən əlavə edirik, kənarlarını yaxşıca bükürük və gördüyünüz kimi forma veririk. Bu hissəni də tam axıra qədər bükmək lazım deyil. Yarı hissəni bərkidirik, yarı hissə isə açıq qalır. Ağız dadına görə istəsəniz bezəni əlavə etdikdən sonra üzərinə həm bir qədər kakos və ya doğranmış qoz ləpəsi də əlavə edə bilərsiniz. Bu artıq qalıb tam sizlərin istəyinə. Əvvəlcədən isitdiyim sobada konveksiya rejimində 120 dərəcə sobanın ən aşağı gözündə tam 40 dəqiqə müddətində bişirdim ki, içərisindəki bezələr də yaxşı bişsin. Bu reseptlə tam 30 ədəd 2 list dolu şirniyyatlar alınır. Tam soyduqdan sonra isə zövqə görə üzərinə şəkər pudrası səpirəm. Və budur, möhtəşəm şirniyyatlarım hazırdır. Göz haqqınızı halal edin. Yeni videolarda görüşmək ümidilə. Hələlik.